Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşa hər zaman şiir sənət ilə nəfəs alan adamların məskəni olub. Burada neçə-neçə şair yazıb, yaradıb. Onlardan biri də Mirzə Rəhim Fənadır. Mirzə Rəhim həm də Şuşada təşkil olunan Məclis-i Ünsün təşəbbüskarlarından olub. O, hətta Məclis-i Üns barədə xatirələrini Azərbaycan Ədəbiyyatı adlı əsərində qeydə almışdı. Xurşid Banu Natəvan da ona hədsiz hörmət bəsləyirdi. Belə ki, bir dəfə qəza rəisinin Mirzə Rəhim Fənanı haqsız yerə döyməsinə qarşılıq olaraq xan qızı rəisin pagonlarını söküb. Mirzə Rəhim həm də tarix aşiqi idi. Onun bu mövzuda Tarixi Cədidi Qarabağ əsəri var. Həmin əsərdə Qarabağ xanlığının yaranması və sərhədləri qeyd olunur. Rosa Mefa.